Müğənni Sevda Yahyayev və həyat yoldaşı Zakir Bayramovla birlikdə Naxçıvana yollanıb. Primetime.az xəbər verir ki, sənətçi orada verdiyi konsertdən sonra gəzintiyə çıxıb. Güclü yağan qar Sevdanın və onlarla birlikdə gedən stilist Elnur Həsənovun arzusunu ürəyində qoyub. Ziyarətə getmək istəyən tanınmışların avtomobili qarda batıb. Sevda həmin anın görüntülərini sosial şəbəkə hesabında paylaşıb. Bax belə... Yolda qaldıq, qardan maşınımız getmədi, hətta fırlana bilmirik ki, qayda. Atma! İnşallah ki, biz maşını döndərə bilərik. Əsəf kəfə getmək istəyirdi. Qar yağır, indi maşını döndərmək lazımdır. Elnur, kömək ilə də, mini kömək ilə. Babam, sizi neyinəmək lazımdır? Sən çəkin. Hə, mən çəkin. Hala, sevə. Mən də buradayım. Çamat burada. Ala, Seba, ala, mən gedim köməyəm. Arxaya verin yavaş yavaş. Ilişib qalmışıq, maşını döndərə bilmirik. Elnur, necəsən? Əla. Ayağın da suyun içində. Qarın içində. Sağ olsun, sağ olsun. Alqışlayaq doktor, alqışlayaq. Bizi kim alqışlayacaq? Sağ olun, çox sağ olun. Sənə alqış düşmür, Elnur. Bak gördün, Allah bilir. Qarda çoğunda bizi çıxartdıq gedək. Deməli maşını bir təhər çətinliklə döndərə bildi Zakir. Biz də piyada gedirik çünki... O maşın diyansa, sonra sürüşəcək, nə olacaq? Deyə, Elnur bildi arxadan. Mən artıq çatmışam. Ən son xəbərləri Primetime-ın YouTube kanalında izləyən, xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənin.